soyuq bir döyüş idi. Yəni mən o istiliyi görmədim. Mənimlə döyüşdüyü kimi onunla döyüşmədi. Mənim üçün maraqlı olar, çünki Patrik ilə mənim bir artıq bir storiyam olub, bir tariximiz olub bizim. Düşünürəm ki, Usmanla da daha maraqlı olar. Güman eləyirəm ki, mən Grand Prix-də iştirak edəcəm. Özdə birinci döyüş Usmanla vuruşmaq istəyirəm. Yəni onu təşkilat kimi ilə məsləhət görərsə, o ilə vuruşaram. Amma bugünkü gündə mən birinci pretendent olduğuma görə mən istəyirəm ki, kəmər döyüşü vuruşum Usmanla. Wake up to reality.